5 litr neçədir də? 5 litri neçədir? 170 manat. Hə? 170. 2 litrə görə. 70. Hı? Şimdi o 370. 5 litre 170. 2 litre 100 manat artırsın. Mən də onu deyirəm, 2 litrə görə. Toplam görmədə bu sizə olsun. Ağzına toplamı soruşalım. Salam, hər vaxtınız xeyir olsun, əziz müştərilər. Sizlərə yeni gələn çeşidli döymə samovarımızı təqdim edirəm. Əvvəl çox sağ olun. Bu dəst formada gəlib. Ona görə qiymətli fərqi. Dəst formada gəlib, tək formada da var. Qəşəng orada özbək Bunlar üzərində işləmələr öz bilirsiniz ki, çətindir. Harasa çox vaxt sərf olunur. Özü ki, cızma deyil, döymədir. Hər bir samovarımıza da zəmanət veririk. O sıra belə bir sazanın da altı dişləri o əldə qalır. O da gəlir. Sağ ol. O səsinin şeyi çəkilib. Sizdə yox. Aleyküm salam. Tək formada samovar. Nə ediyorsun? Belə samovar diyorsun. Yəni bu samovar diyorsun da yəqin ki də. Mən tam bilmədim hansına tutmuşdum. Tək formada samovar 1300-dür. Dəst 1700. Tam qiymət demək olmur. Bizdə spam olunur ona görə. Yenə ətraflı şəkillər atmaq istəsiniz, istəsiniz şəkillər ata bilərik. Aleyküm salam. Endirim zam olur sizə. Standart 90 lira. Üzərində çox gözəl işləmədir. Yəni bunun üzərindəki bu da bizim simvolumuzdur əlbəttə ki. Təşəkkür edirəm. Akom retro musiq. Vallahi yəni baha ola inan ki elə əslində qiymətli yaxşıdır. Çünki adi cızma samovarları ad demirəm. Cızma samovarları bundan yuxarı qiymətdə satılır. Bunlar döymədir. Üzərində də çox səliqəni iş görür. Baxın üzərində bu iş görmələr döymədir də, yəni cızma deyil. Dərindən iş görülür. Yəni, hətta ki bu qalın samovarda iş görülür. Çox sağ olun baxın. Retro musiq. Təşəkkür edirəm. Cavidan. Tək 1300, dəst 1700. Bizim səhifəmizdə var. Ətraflı videosuna baxa bilərsiniz. 1300, dəst 1700. Tam qiymət deyə bilməyəcəm. Yavaş-yavaş çəkinməliyim çünki spam olunur. Belə bir samovarımız var. Canlımızı bəyənin, takip edin. Aleyküm salam. Armudu samovar var. Sarı rəngdə armud samovar var. 5 litre 220 manata. 5 litre 220 manata. Beləsi var 5 litre 180 manata. Ağ rəngdə armudu var. 200 manata. Qabaqdadır. Birazdan göstərərəm. WhatsApp nömrəmiz var. WhatsApp nömrəmizi yazın, orada şəklini atım inşallah. Canlımızı bəyənin, takip atın. Hindistan çayniklərimiz, qəndqablarımız, pesok qablarımız biz də təşəkkür eləyirik. Hər formada var. Bizdə adətən samvar alanda latundan dəm çayniklər istəyirlər. Latundan dəm çayniklər də var. Padnos var. Təşkil eləmək öldürür inşallah. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirəm Bakı Retro Musiq. Əlbəttə bəyənə dəstək olar. Bu cür malları bəyənmək lazımdır. Boçka samovar. Bax bunun da ayağı işləmədi. Ayağı işləmədi. Göz çox ağırdır. Belə formada da var. Belə formada da var. Çox, bu 9 kilo ağırındadır. Sədərək Ticarət Mərkəzi Şiniyyat Bazarı 14-cü sıra mağaza nömrə 20. Mağaza nömrə 20. Belə bir samovar da var. Hər formada samovar istəsəniz var. Bəyənənlərə təşəkkür edirəm. Belə bir üzərində işləmə də var. Qaşlı samovar, hər şey var. 40 litr soyuq samovarı var bəli. İşlənmişdi 900-ədir. Kofe bişirənlər var. Latundan da var, misdən də var. Beləsi var 15 manata. Beləsi var 20 manata. Sonra latundan var 40 manata, 45 manata. Dekor samovarlar var. Yəni bizdə olmayan şey yoxdur elhamdülillah. Olmayan şeylər yoxdur. Biz də təşəkkür edirik. Maşallah olsun, olmayan şey yoxdur. Bu samovarın da üzərində işləmədir. Bu samovarın da üzərində işləmə. Bunu isə Özbəkistanda işləmişik. Rusun samovarıdır, burası üzərində işləmələrdir. Kofe dəmləyənlər bunlar 15 manatdır. Bu 20 manatdır, 15 manatdır, 25 manatdır, 35-dir, 35-dir, 40-dır. Qapaqlar 40-45-dir. Dekor, latundan olan dekorlar da var. Dekor maşınlar, külqablar, konfet qablar. Kofe üçün belə bir qablar. Stakanı, çaşkası, padnosu, bir də ki, çayın içi. Bu da gözəllikdir, gözəllik. Bu cızma işləmədir. Hətta latundan işləmədir. Üzərində latun işləmədir. Nasıl kazandan geçiyor? Rəy bilərdim. Buyurun, sual verə bilərsiniz. Üzərindəki latundan işləmədir. Bu da bizim döymə samovarımız. Dəmir yumru, bir də dəst. Bu da Müslüman yüzlü. Bu da Müslüman. Yox, anlamadım. Geldiğinde de söyle. Mən nə deməli kömək zaten. Diğer kömək gəlmir.